Orxan. Hı. Bəs dünən telefonda danışanda demişdin axı ki, nəsə olub? Niyə danışmırsan? Nə bilmir, ancaq səndə problem danışıram. İstəmirəm də səni bezdirim. Orxan, sən nə danışırsan, hə? Sən məni bezdirmirsən. Danış, narahat olma. Həmin gecə mən maşınım radara düşür. Polislər də bunu bilsə yaxşı olmaz. Orada nə deyirsən? Gəl otur da. Gəl. Sən deyirsən ki, buna görə səni tuta bilərlər? Əlbəttə tuta bilərlər. İndi Səməd adam axtarır da. Görək yaxşı olar inşallah. Necə, niyə, nə adam? Həmin adam deyəcək ki, o gecə maşını mən yox, o sürüb. Yaxşı, onda heç olmasa etibarlı bir adam tapsın ki, sonrası biz olmasın. Axtarır da Səməd, yaxşı olar inşallah. Buna görə danışmırdım da sənə problem. İstəmirdim də belə olasın. Fikir eləmə, yaxşı olar. Yaxşı olar. Hə, yaxşı, yaxşı. Sən necə adamsın? Dedim, narahat olma da. Az söz vermişəm, söyləyəcəm, bir söz 10 dəfə demə adama. Dedim, sən hədəf çox qutar, bəli, hə, hə, aydındır, nə dildə izah edim sənə? Yaxşı, yaxşı. Sonra özüm zəng verirəm sənə, sağ ol, sağ ol, sağ ol. Xəbəri yoxdur. Nə olar? Xəbəri olar. Çox.